Bir vaxtlar dəb halını alan kolleksiya toplamaq adəti son illər unudulmaqdadır. Xüsusilə bölgələrdə bu işə maraq azalıb. Amma elə bölgələrimiz də var ki, orada barmaqla sayılacaq qədər də olsa bu işlə məşğul olanlar var. Lənkəranlı mədəniyyət işçisi Əli Əkbərov kimi. Hal-hazırda işitdiyimiz bu mahnı bizim gözəl bəstəkarımız Emin Sabitoğlu'nun bəstələdiyi, həm yerlimiz Şəkər Aslanın sözlərinə bəstələdiyi Lənkəranın əmək qəhrəmanı olan rəhmətli Solmaz xanım Əliyevaya həsr olunmuşdur. Bu mahnını dünya şöhrətli müğənnimiz Zeynəb Xanlarovanın repertuarındandır. Hal-hazırda ifa elədiyi sənətkar isə bizim unudulmaz səhnəmizin qaranquşu Xeyransa Məmmədovadır. Onun da valı mən öz arxivimdə qoruyub saxlayıram. Lənkəranlı mədəniyyət işçisi Əli Əkbərov şəxsi arxivində Azərbaycanın görkəmli incəsənət xadimlərinin lenti aldıqları mindən artıq valı qoruyub saxlayır. Bu arxivi yaratmaq ona asan başa gəlməyib. Şahlaser kənd sənətkarlıq evində işləyən kolleksioner 30 il ərzində topladığı musiqi vallarını min bir əziyyətlə əldə etdiyini deyir. Uşaqlıqdan Azərbaycan musiqisinə, incəsənətimizə, xalq musiqimizə həvəs məndə var idi. Elə o həvəslə mən Azərbaycanın bu incilərini, muğam təsgahlarını, bu qramofon vallarını kətdə, başqa bölgələrdə, Bakının kətlərində yığmışam və özümün pulundan aldığım vallar da var. Artıq 30 ildir ki, musiqi valları toplayan kolleksiyacı Əli Əkbərovun gördüyünüz bu kolleksiyalar sırasında 1200-ə yaxın musiqi plastinkası mövcuddur. Burada diqqətimizi çəkən isə məhz böyük sənətkarımız Azərbaycan vokal sənətinin banisi olan Bülbülün 1947-ci ildə lenti aldığı bütün mahnıların toplusu olan musiqi albomudur. Bülbüllə yanaşı o Seyid Şüşinski, Cabbar Qaryağdıoğlu, Zeynəb Xanlarova, Şövkət Ələkbərova, Rəşid Behbudov, İslam Rızayev, Arif Babayev, Nəzakət Məmmədova, Lütfiyar İmanov, Xeyransa Məmmədova kimi Azərbaycanın görkəmli sənətkarlarının musiqi albomlarını əldə edərək kolleksiyasını daha da zənginləşdirib. Uzun illər ərzində arxivinə unudulmaz sənətkarların səslərini toplayan kolleksioner Azərbaycanın tanınmış muğam və xalq mahnısı ifaçıları ilə yanaşı ötən əsrin məşhur əcnəbi müğənnilərinin də səslərini qoruyub saxlayır. Hal-hazırda mən fondumda Hind xalqının böyük kino rejissoru, aktyor, məşhur Rac Qapurun mahnıları, fransız müğənniləri, İtaliya müğənniləri və dünyanın məşhur vokalistlərinin də və Sovet İttifaqının da məşhur artistlərinin valları vardır. Onun arxivində unudulmaz səslər sırasında Cənub bölgəsinin xanəndələri də yer alır. Bu sənətkarların içərisində ilk opera müğənnisi Həqiqət xanım Rızayeva, Cahan Talışınskaya, Münəvvər xanım Kələntərli, Gülağa Məmmədov kimi, Nazim Ağayev, Rəsmiyə Sadıqova kimi, Haşim Kələntərli kimi görkəmli sənətkarlarımızın foto şəkilləri, onların səs yazılarını da mən qoruyub saxlayıram. 46 yaşlı kolleksionerin indi ən böyük arzusu xanəndəlik məktəbinin parlaq nümayəndələri olan Bülbülün, Xan Şünskinin albomlarını düşmən işğalından azad edildikdən sonra Şuşada onların ev muzeyinə təqdim etməkdir. İsmail Cəfərli, Eldəniz Qurbanov, Lənkəran.